Ermənistan baş naziri Nikol Paşinyan kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının samitində iştirak etmək üçün İrəvana gələn üzv ölkə liderlərinə qarşı qeyri-etik davranışa yol verib. Məlumata görə Qazaxıstan, Qırğızıstan, Tacikistan və Belarus liderləri Jomart Tokayev, Sadır Japarov, İmaməli Rəhman və Aleksandr Lukaşenkonu hava limanında Xarici İşlər Nazirliyinin rəhbəri də deyil, muavini qarşılayıb. İrəvana ən sonuncu gələn Rusiya lideri Vladimir Putin isə hava limanında təyyarənin önündəcə baş nazir Nikol Paşinyan qarşılayıb. Nikol Paşinyan eyni zamanda Vladimir Putinlə bərabər Rusiya liderinin limuzininə oturub. Qeyd edək ki, Ermənistanda qəbul edilən protokola əsasən liderləri Xarici İşlər Nazirliyi rəhbərinin muavini qarşılayır. 2019-cu ildə Putin İrəvana səfər edərkən də onu Ermənistan Xarici İşlər Nazirliyinin başçısının muavini qarşılamışdı. Paşinyanın kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının iclasına qatılan liderlərin heç birini yox. Məhz Putini şəxsən qarşılaması ona yarınmaqdan daha çox digər liderlərə hörmətsizlikdir.